Dünəndən bəri neçə dənə rüşvətxor məmurun balası mənə zəng vurub ki, elçi mən Qalinvagenimi satıram, orduya dəstək olacam. İnanan daşa dönsün. Ay tova, bugünə qədər bir dənə məmur balası, 4 ildir, 3 ildir biz bu işlə məşğuluq, məni yığmadı ki, elçi o dədəmin o haram yığdığı puldan ala 1000 manat xəstəyə mi, orduya mı, karantin dönəmində bir kasıb ailəyə mi yardım edeyim? Mənə bilirsən kimlər yardım elədi? Ancaq kasıb insanlar, öz əlinin qabarı ilə bir loxma çörək qazanmış oğlanlar, qızlar. Aya, qardaş, dədəniz yığıbdan ha? Bir dənə maşınızı satın, bu xalqın puludur. Biraz dəstək olun, biraz kömək eləyin. Allah nə alıb əlinizdən, hə? Nə alıb Allah əlinizdən?